Salam, hörmətli izləyicilər. Bu videoda sizə FX Draft proqramı haqqında danışmaq istəyirəm. Proqram əsasən riyaziyyat müəllimlərini maraqlandırır. Çünki proqram vasitəsilə gördüyünüz müxtəlif tip riyazi obyektləri, həndəs fiqurları daha asan şəkildə çəkmək mümkündür. Proqram haqqında məlumat verməmişdən əvvəl qeyd edim ki, FX Draft proqramını asanlıqla internetdən əldə edə bilərsiniz. Google-a daxil olun, axtarış hissəsinə FX Draft yazın. Qarşınıza çıxan ilk linkə daxil olduqda ekranda gördüyünüz növbəti pəncərə açılır. Bu pəncərə vasitəsilə proqramı kompüterinizə quraşdıra bilərsiniz. Gördüyünüz kimi FX Draft proqramı həm Windows, həm də Mac üçün nəzərdə tutulub. İndi qısa şəkildə FX Draft proqramını tanıyaq. Proqram ilə işləməyin ən üstün tərəfi birbaşa Word proqramı ilə onun kontaktı olması ilə bağlıdır. Belə ki, Word proqramında işləyən zaman, əgər kompüterinizdə FX proqramı varsa, FX Draft üçün xüsusi bölmə açılır. Bu bölmə vasitəsilə siz avtomatik olaraq obyektləri yarada bilərsiniz və həmin obyektləri Word-ün içində avtomatik yerləşdirə bilərsiniz. Bundan əlavə, FX Draft proqramını işə salaraq obyektləri çəkdikdən sonra onları müxtəlif formatlarda yadda saxlaya bilərsiniz. İndi ekranda gördüyünüz formada olan obyektlərin necə çəkildiyinə qısa şəkildə baxaq. Deməli, FX Draft proqramını kompüterinizə quraşdırdıqdan sonra sağ tərəfdə həmin proqrama aid xüsusi bir bölmə açılacaq. Bu bölmədən istifadə edərək FX Draft proqramını açın. Daha sonra proqramın pəncərəsi kompüterinizin ekranda görünəcək. Proqramın interfeysi çox sadədir. Özünüz də müxtəlif tipli obyektləri burada asanlıqla çəkə bilərsiniz. Sadəcə sol tərəfdə verilmiş düymələrin mənasını müəyyən qədər bilmək lazımdır. İndi nümunə üçün mən sizə bir neçə obyektin necə çəkildiyini göstərəcəm. Başlayaq.
la la.